Müğənni Cengiz Kurtoğlu iş adamını bıçaqlayıb. Unikal xəbər verir ki, restoranların birində axşam yeməyi yiyən Müğənni Cengiz Kurtoğlu ilə iş adamı Mustafa Can arasında mübahisə baş verib. Mübahisə nəticəsində Kurtoğlu masadakı servis bıçağını götürərək ona hücum edib. Üç yerdən bıçaqlanan iş adamı polisə müraciət edərək Müğənnidən şikayətçi olub. İş adamını bıçaqlamaqda ittiham olunan məşhur Müğənni Cengiz Kurtoğlu isə nəzarətə alınıb.